إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله فإن خير الحدي حدي محمد صلى الله عليه وسلم فإن شر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أعذنا الله وإياكم منها فسلام صلى الله bizim bugünkü cümə xütbəmiz Allah subhanahu wa ta'alanın öz mümin bəndələri üçün təqvallar üçün salih əməl görənlər üçün yaratdığı cənnət haqqında olacaq. Allah subhanahu ta'alanın öz rəhməti ilə salih qulların qoyacağı cənnət üçün olacaq. Allah subhanahu wa ta'ala möminləri müjdələyir, iman edib əməli salih işlər görənləri müjdələyir. Rasulullah sallallahu aleyhi ve selləmə buyurur ki, وَبَشِّرِ الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ اَنَّ لَهُمْ جَنَّاتٍ تَجْرِ مِنْ تَحْتِهَا الْاَنْهَارِ İman edip yakşı, salih işler görenleri müjdele, ağacları altından salih akan cennetlerle. Allah subhanahu wa ta'ala müminler için yarattığı o cennet ebedidir. Onun nimetleri bitmezdir, kurtarmazdır. Ebu Hureyre radiyallahu anh'u diyor ki, Resulullah sallallahu aleyhi ve sellem böyle buyurdu. Kıyamet günü cennete girdikten sonra cennette çağrılacak, ey cennet ehli, size bu günden sonra ebedi olarak sağlamlık vardır, hastalanmak yoktur. Yaşamak vardır, ölüm yoktur. Doymak vardır, qadağan olunmak yoktur. Nimetler içinde yaşamak vardır, ihtiyacı olmak yoktur. Bunun misalinde Allah subhanahu wa ta'ala Kur'an-ı Kerim'de böyle buyurur. وَنُودُوا اَمْ تِلْكُمُ الْجَنَّةِ اُورِثْتُمُوهَا فِمَا كُنْتُمْ تَعْمَلُونَ Allah subhanahu wa ta'ala buyurur ki, onlara belə xitab ediləcək. Əməllərinizin sayəsində varis olduğunuz cənnət budur. Allah subhanahu wa ta'alanın yaratdığı cənnət, o gözəl nimət heç bir kəsin ağlına gəlməyəcək dərəcədədir. Heç bir kəsin xəyalına, qəlbinə düşməyəcək dərəcədədir. O yerləri nə bir göz görmüş, nə bir insanın qəlbinə düşmüş, nə də heç bir ağıl Allahın yaratdığı o cənnəti dərk eləyə bilməz, fikirləşə bilməz ki, orada Allahın möminlər üçün yaratdığı nimətlər necə olacaq? Allah subhanahu taala o cənnəti elə bir şey yaratmışdır ki, elə böyüklükdə yaratmışdır ki, Resulullah sallallahu aleyhi ve sellem orada olan bir qırmancın izini Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, sizdən birinizin cənnətdə qırmancının izi torpağa qoyub götürərsən, onun izi qalar. Həmin iz, cənnətdə olan iz dünya və onun içindəkilərdən daha xeyirlidir. Subhanallah. Bu cür gözəl nimət insan fikirləşsə də ağlına gələ bilməz. Əbu Hüreyrə radiyallahu anh deyir ki, Resulullah sallallahu aleyhi ve sellem belə buyurdu. Allah subhanahu ve ta'ala belə deyir. اَعْدَدْتُ لِعِبَادِيَ الصَّالِح۪ينَ مَا لَا عَيْنٌ رَعَدْ Mən salih qullarım üçün, yaxşı əməl eləyən qullarım üçün elə bir nimətlər, elə bir şeylər hazırlamışam ki, onu heç bir gözlər görməyib. وَلَا اُذْنٌ سَمِعَتْ Heç bir kulaklar eşitməyib. وَلَا خَطَرَ عَلَى قَلْبِ بَشَرْ Ve yaradılmış olan beşerin heç birinin kalbine, ağlına da gelmiyor. Allah subhanahu ta'ala'nın yarattığı o nimetler. Bunun mislinde Allah subhanahu ta'ala Kur'an-ı Kerim'de buyurur. فَلَا تَعْلَمُ نَفْسٌ مَا اُخْفِيَ لَهُمْ مِنْ قُرَّةِ اَعْيُنٌ جَزَاءً بِمَا كَانُوا يَعْمَلُونَ Allah subhanahu wa ta'ala Secde suresinin 17. ayetinde böyle buyurur. Etdikləri əməllərin mükafatı kimi onlar üçün gözlərinə sevinç gətirəcək nələr saxlandığını heç kəs bilməz. Allah subhanahu taala möminlər üçün gözlərini sevindirəcək elə bir nemətlər hazırlayıb ki, onları heç kim bilə bilməz. İbn Abbas radiyallahu anhu Allah subhanahu taalanın hazırladığı o nemətlər haqqında deyir ki, cənnətdə olan o nemətlər
Dünyada onun kimləri yoxdur. Dünyada ancaq onların haqları var. Və deyir ki, dünyada olan üzüm, cənnətdə olan üzüm demək deyil. Onun yalnız adı var. Amma özü eləncə deyil. Dünyada olan bal, ahirətdə, cənnətdə, qiyamət günü Allahın möminlərə verdiyi bal kimi deyil. Onun yalnız adı var. Əbu Hüreyrə radiyallahu anh deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem belə buyurur. Sizdən birinizin cənnətdə, sizdən birinizin oxunun qabı üzərinə günəş çıxıb batan hər bir şeydən üstündür, xeyirlidir. Hədisi Buxarı rahmehullah rivayət edib. İbn Qayyim rahmehullah Allah subhanahu taalanın yaratdığı o cənnəti qiymətləndirir və belə buyurur. Allah subhanahu va taalanın öz sevimli bəndələri üçün öz əli ilə yaratdığı cənnət necə ola bilər? Allah subhanahu taala təsəvvür elə oranı düzəldən, yaradan Allahdır və öz sevdikləri üçün yaradır. O cənnət necə ola bilər? Cənnətin tavanı haqqında bilmək istəyirsən, cənnətin tavanı Ər-Rəhmanın ərşidir. Allahın ərşidir cənnətin tavanı. Ağacları haqqında bilmək istəyirsən, hər bir ağacın kökü, kötüyü qızıldandır. Meyvəsi haqqında bilmək istəyirsən, cənnət meyvələri yağdan yumşaq, baldan şirindir. Yarpaqları, ağacların yarpaqları ipəkdən yumşaqdır. Sayları haqqında bilmək istəyirsən, Allah spontala Quranda xəbər verir. Cənnətdə axacaq saylar haqqında. Tamı dəyişməyən süddən saylar, ləzzətli olan şəraplar, təmiz, baldan olan saylar olacaq. Və insanlar hamımız bilirik ki, hər hansı bir yerə girmək üçün orada qapı lazımdır. Və Allah Subhanahu və Taalanın cənnətinin də 8 qapısı var. İnsanlar da oradan öz əməllərinə görə, hər kəs öz elədiyi salih əmələ görə hərəsi bir qapıdan çağırılacaq. Necə ki, biz qeyd etmişdik, cəhənnəmin 7 qapısı var və insanlar öz günahlarına görə hər qapıdan öz günahına görə çağırılacaq. Eləcə də cənnətin qapısı var. Cənnətin 8 qapısı var. Rasulullah sallallahu aleyhi ve sellem Ebu Hüreyrənin rivayət etdiyi hədisdə belə buyurur. Vəlil cənnəti səməniyyəti əbvab. Cənnətin 8 qapısı vardır. İnsanlardan bəziləri kimlər isə namaz qapısından çağırılacaq. Öz əməlinə görə çoxlu namaz qılan olub, itaətlərdə, ibadətlərdə ən üstünlüyü verdiyi, ən çox qıldığı namaz olub, namaz qapısından çağırılacaq. Kimisi oruc qapısından çağırılacaq, kimisi sədəqə qapısından, kimisi cihad qapısından. Və Əbu Bəkir radiyallahu anhu bunu eşitdikdə, bax ki, sahabələrin xeyrə tələsməyə, cənnətə olan həvəslərinə, deyir ki, ya Rasulallah, bu qapıların 8-dən də çağırılan olacaqmı? Subhanallah. Birindən istəmir, ikisindən istəmir, soruşur, xeyrə tələsmək istəyir və soruşur ki, bunların hamısından girən olacaq mı? Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, elə arzu edirəm ki, sən onlardan olacaqsan. Yəni, Əbu Bəkir radiyallahu anh bütün xeyirlərdə qabağa getdiyi kimi, bütün qapılardan da çağırılacaq. Hədisi Buxarı və Müslim rivayət edib. Cənnətdə dərəcələr olacaq. Bir-birinin üzərində olacaq. Necə ki, cəhənnəm, dərakət, yəni bir-birinin altında aşağı getdiyi kimi, alçaldığı kimi cənnət eləcə ucalacaq. Cənnətin dərəcələri olacaq. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, cənnətin 100 dərəcəsi var. Cənnət 100 dərəcədən ibarətdir. Və hər bir dərəcənin arası yerlə göyün arası qədərdir. Hər bir məsafə, hər dərəcənin arasındakı məsafə yerlə göyün arası qədərdir. Hədisi Buxarı və Müslim rivayət edib. Və Allah subhanahu taaladan istəyəndə, cənnəti istəyəndə Firdos cənnətini istəmək lazımdır. Dünyada əməl eləyəndə, bir şey tələb eləyəndə, istəyəndə ən üstünün, ən gözəlin, ən çoxun istəyirsən, ahirət üçün də Allahın cənnətini istəyəndə hansı ki əbədi qalacaqsan, Firdosu istə. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, İzə səəltumullaha fəsəluhu əl-Firdos. Allahdan istədikdə, yəni cənnəti istəyəndə Firdosu istəyin. Və insanlar cənnətdə əməllərinin fərqinə görə, elədiyi əməllərə görə onların arasındakı məsafə də artacaq, uzalacaq. Bax, dünyada insanlar necə fərqlənir? Oxuduğu, elmi, əməllədiyi, əziyyət çəkdi,
üstün vəzifədə olur. Və eləcə də qiyamət günü insanlardan kim ki dünyada Allah üçün daha çox əməl eləyir, qiyamət günü onun olduğu mərtəbə üstün olacaq. Əbu Said Əl-Xudri rəvayət elədi hədisdə Rasulullah s.ə.v. belə buyurur, siz ulduzları gördüyünüz kimi cənnət əhli də bir-birini elə görəcəklər. Yəni, insanlar yer üzərindən ulduza baxanda nə qədər məsafə varsa arada, cənnətdə olanların arasında da o qədər məsafə olacaq. Allah subhanahu taala cənnətdə tikililər barəsində cənnətdə evlər olacaq. Allah subhanahu taalanın möminlər üçün, salihlər üçün, yaxşı əməl edənlər üçün, təqva sahibləri üçün tikdiyi evlər var. Allah subhanahu taala buyurur: "Lakin illezine taqav rabbahum lehum ghurafun min fawqaha ghuraf mabniyya." Zümer surəsi 20-ci ayə. Lakin Rəblərindən qorxanları üstü üstə tikilmiş otaqlar gözləyir. Rəblərindən qorxanları, bir günah görəndə ondan çəkinənləri, təqva nədir? Rəblən qorxmaq nədir? Özünlə günahlar arasında sədd qoyursan, səfər çəkirsən, qala tikirsən ki, qiyamət gündə Allah subhanahu taala bir-birinin üzərinə tikilmiş otaqlardan sənə versin, cənnətlilərdən eləsin. Əbu Musa radiyallahu anhu deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem belə buyurur, möminlər üçün cənnətdə xeymə vardır, qalacaqları yer vardır. Mirvaridən ovulmuş, qalacaqları yer neydəndir? Mirvaridən ovulmuş, mirvaridən. Və onun içinin uzunluğu, həmin evin uzunluğu 60 mil olacaq. 60 mil. Və onlar öz ailələrinin yanına getdikdə biri-birini görməyəcəklər. Əbu Hüreyrə və Ayşə radiyallahu anhə rivayət elədikləri hədisdə deyir ki, Cəbrail əleyhissalam gələrək Xədicə radiyallahu anhəyə Rəbbindən salam çatdırır. Allah subhanahu taala əmr eləyir ki, Cəbrail əleyhissalama Xədicəyə mənim salamımı çatdır və ona cənnətdə qasırla böyük bir sarayla müjdələ. Nədir? Salih əməl eləyənlərə qasırlar var, saraylar var. Hansı ki orada nə yüksək səslə danışılacaq, nə də orada bir yorulmaq vardır. Hədisi Buxari rahmehullah rivayət edib. Ənəs radiyallahu anhu deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem dedi ki, cənnətə daxil oldum, orada qızıldan tikilmiş bir qasır gördüm, saray gördüm. Subhanallah. Qızıldan tikilmiş saray. Və soruşdum ki, bu saray kimindir? Bu yer kimindir? Dedilər ki, Qureyşdən olan, Qureyş qəbiləsindən olan bir cavanın. Və dedim ki, həmin cavan kimdir? Dedilər ki, Ömər ibn-i Xattabdır. Ömər radiyallahu anhunun evidir oran. Cənnətdə Ömərin evidir. Və Rasulullah sallallahu aleyhi ve sellem hədisi danışanda deyir ki, mən o qasıra, o saraya girmək istədim, amma deyir, ey Ömər, sənin qısqanc olduğu, qeyrətli olduğu xatırladım, ora daxil olmadım. Ömər radiyallahu anh ağlayaraq düz üstə çökür, deyir ki, ya Rasulallah, sənə mi qısqanacam? Ya Rasulallah, sənə mi qısqanacam? Allah subhanahu taala möminlərə verəcəyi ədir. Möminlər cənnətdə yeyib içəcəklər, yeməkləri və içməkləri olacaq. Allah subhanahu taala onların yeməkləri haqqında xəbər verir və belə buyurur, وَفَاكِهَةً مِمَّا يَتَخَيَّرُونَ وَلَحْمِ تَيْرٍ مِمَّا يَشْتَهُونَ Bəyənib seçdikləri meyvələr və istədikləri quş əti ilə fırlanacaqlar. Əl-Vaqiyə surəsi 20-21-ci ayə. Başqa bir ayədə isə Allah subhanahu taala buyurur, وَفَاكِهَةً كَثِيرًا Çoxlu meyvələr vardır, çoxlu meyvələr olacaq. لَا مَقْتُوَةٍ وَلَا مَمْنُوَةٍ Tükənməz və qadağan edilməyən meyvələr içərisində. Əl-Vaqiyə surəsi 32-30-cu ayələr. Tükənməz meyvələr Allah subhanahu taala niyə tükənməz deyir? Çünki insan dünyada olanda meyvələrin vaxtı var. Bütün il boyu meyvə olmur. Yaz aylarında olan qış payız ayında olmur. Hərəsinin öz vaxtı var, amma cənnətdə elə olmayacaq. Cənnətdə tükənməz hər bir vaxtda meyvə olacaq. Allah subhanahu taala başqa bir ayədə buyurur, وَدَانِيَةً عَلَيْهِمْ ذِلَالُهَا وَظُلِّلَتْ قُطُفُهَا تَذْلِيلًا Cənnət ağaclarının kölgələri özləri onlara yaxınlaşacaq. Kölgələr möminlərin üzərinə özləri yaxınlaşacaq. Özləri kölgələndirəcəklər onları. Meyvələr də tam onların ixtiyarına veriləcəkdir.
Əl-İnsan surəsi 14-cü ayə. Necə ki, mömin bu dünyada Allahın əmrlərinə yaxınlaşdı, pisliklərə deyil, Allahın evlərinə getdi və qiyamət gündə Allah o kölgələri onlara yaxınlaşdıracaq və meyvələri onun ixtiyarına verəcək. Və insanlar cənnətdə yedikdən, içdikdən sonra dünya kimi deyil orada ki, insanın əyaq yoluna ehtiyacı olsun. Orada nə tüpürməyəcəklər, sidiyə getməyəcəklər, nə də ağır barə çıxmayacaqlar. Allah spantala bunların hamısını onlara sinələrində yaratdığı bir havayla, cəyirməklə onların sinəsindən, bədənindən çıxardacaq. Və onların cəyirməyi də dünya cəyirməyinə bənzəməz. Onların nəfəsindən miski, ətir iyi gələcək. Onların bədəndəki tərlə çıxacaq və tərlərindən ətir iyi gələcək. Şoban radiyallahu anhu, Rasulullah sallallahu aleyhi ve səlləmin yanındaydım. Bir Rasulullah sallallahu aleyhi ve səlləmin yanındaydım. Yahudilərdən, Yahudi alimlərindən biri Rasulullah sallallahu aleyhi ve səlləmə sual vermək üçün gəlir. Və o sualların içində belə deyir, Rasulullah sallallahu aleyhi ve səlləmdən soruşur ki, siratı birinci kim keçəcək? Sirat körpüzün ilk kim keçəcək? Və Rasulullah sallallahu aleyhi ve səlləm buyurur ki, katıb mühacirlər, hicrət eləyənlər. Və soruşur ki, onların cənnətə daxil olduqdan sonra ilk yeməkləri nə olacaq? Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, böyük balığın ciyəri. Və deyir ki, onun üstündən yiyəcəkləri nə olacaq? Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, cənnətdə bəslənib, oradan yemiş, onlar üçün bir öküz kəsiləcək. Və soruşur ki, onun üstündən nə içəcəklər? Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, orada səlsəbil adlanan bir bulaq var. Möminlər o bulaqdan içəcəklər. Həccim Müslüm rahmanullah rəvayət edib. Möminlərin yeməyi olduğu kimi cənnətə istəyikləri şeylər də olacaq. Allah subhanahu taala öz kəraməti kitabında xəbər verir və buyurur, İnnəl əbrərə yəşrəbunə min kəsin kənə mizəcuhə kəfura aynən yəşrəbu bəhə ibadullah yüfəccirunəhə təfcirə. Əl-İnsan surəsinin 5-ci 6-cı ayəsi. Sözsüz ki, itaətkarlar kafur qatılmış şarabla dolu badələrdən içəcəklər. Bu elə bir bulaqdır ki, Allahın qulları ondan doyunca içər və onun mənsəblərini istədikləri səmtəyə yönəldərlər. Allah subhanahu taala başqa bir ayədə buyurur, وَيُسْخَوْنَ نَفِيهَا كَأْسًا كَانَ مِزَجُهَا زَنْجَبِيلًا. Orada onlar zəncəbillə qatışdırılmış badələrdə şərab içiləcəklər. İnsan surəsinin 17-ci ayəsi. Allah subhanahu taala başqa ayədə buyurur, وَسَقَاهُمْ رَبُّهُمْ شَرَابًا طَهُورًا. Rəbləri onlara təmiz, paç, şarab çizdirəcəkdir. Hər bir insanın dünyada geyimi olduğu kimi, qiyamət günü Allah spontala möminlərə də ən gözəlin seçəcək, ən gözəlin verəcək. Ən gözəl paltarlar giyindirəcək. Allah spontala belə buyurur, يُحَلَّوْنَ ف۪يهَا مِنْ أَسَاوِرَ مِنْ ذَهَبْ وَلُؤْلُؤَ وَلُبَاسُهُمْ ف۪يهَا حَرِيرٌ. Fatır surəsi 33-cü ayə. Orada qızıl bilərziklər və incilərlə bəzədiləcəklər, libasları da ipəkdən olacaqdır. Allah üçün bu dünyada olanda qızılı və ipəyi tərk elədilər və Allah spantala onları taxtları üzərində otuzdurub onlara qızıldan bilərziklər geyindirəcək və onlara ipək geyindirəcək Allah spantala. Hansı ki, bu dünyada Rasulullah s.ə.v. qadağan elədir, kişilərə, bizim ümmətin kişilərinə ipək və qızıl haramdır. Və hər bir müsəlman da öz nəfsinə qalib gəlir, haramdan çəkindi və Allah subhanət Allah ona qiyamət günü cənnətdə qızıl və ifək qeyindiriləcək. Başqa bir ayədə isə Allah subhanət Allah belə buyurur, يُحَلَّوْنَ ف۪يهَا مِنْ أَسَاوِرَ مِنْ ذَهَبٍ وَيَلْبَسُونَ ثِيَابًا خُضْرًا مِنْ سُنْدُسٍ وَاِسْتَبْرَقْ مُتَّكِئِينَ ف۪يهَا عَلَى الْأَرَائِكِ. Kehf suresinin 31. ayəsi. Onlar orada qızıl bilərziklərlə bəzədiləcəklər. Nazik və qalın ipəkdən yaşıl paltarlar geyinəcəklər. Orada taxtların üstündə dirsəklənəcəklər. Süheyr ibn Harb, Allah ondan razı olsun, belə deyir. Rasulullah sallallahu aleyhi ve sellem belə buyurur. Cənnətə girən nemət içində olacaq. Nemətlər bitməyəcək, qurtarmayacaq. Paltarlar köhnəlməyəcək, cavanlıqları da getməyəcək.
həmişə cavan qalacaqlar. Muaz ibn-i Cəbəl radiyallahu anhu belə buyurur, Rasulullah s.ə.v. belə deyir, cənnətə girən o dəstənin bədənində tük olmayacaq, üzlərində tük olmayacaq, yəni saqqalsız olacaqlar və onlardan hər biri 33 yaşında olacaq. Tirmizi rəhməhullah hədsi rəvayət edib, Şeyx Albani hədsi həsənləşdirib. Əbu Hüreyrə radiyallahu anhun rəvayət elədiyi hədisdə Rasulullah sallallahu aleyhi ve sellem belə buyurur, cənnətə girənlər ataları Adəmin şəklində olacaqlar, 60 dirsək hündürlükdə. Hədsi Müslüm rəhməhullah rəvayət edib. Və Rasulullah sallallahu aleyhi ve sellem dünyada dəstəmaz alıb, üzlərini təmizləyən, Allah üçün üzünü yerə qoyub parıldadan o insanlar haqqında buyurur ki, hansı ki cənnətə girəcəklər, belə buyurur, cənnətə girən ilk dəstə Bədir gecəsindəki ay kimi parlayacaqlar. Ondan sonra girənlər isə dünyada gördüyünüz ən parlaq ulduzlar kimi olacaq. Və cənnətə girənlər axlaqlı olacaqlar, onların əxlaqı olacaq. Çox gözəl əxlaqları olacaq. Və onlar bir-birinin bir-birindən hərəsi o birisindən, digərindən üstün olduğunu görəcək, amma heç bir kəs o birisinə paxıllıq eləməyəcək. Heç kimin qəlbində kin kudurət olmayacaq. Hamısı bir-biri ilə qardaş olacaqlar. Allah subhanahu taala cənnətə daxil etməmişdən öncə onların sinəsindəki kini çıxardacaq. Allah subhanahu taala belə buyurur, وَنَزَعْنَا مَا فِي صُدُورِهِمْ مِنْ غِلِّنْ اِخْوَانًا عَلَى سُرُرٍ مُتَقَابِلِينَ Biz onların kökslərindəki kin kudurəti çıxardıb, kənar etdik. Onlar taxtlar üzərində qarşı-qarşıya əyləşib, qardaşlar olacaqlar. Allah subhanahu taala nemət verdiyi şəxslərdən, cənnətə daxil olanlardan ən az nemət veriləni isə qiyamət günü bir kişi olacaq. Hansı ki, cənnət əhli cənnətə və cəhənnəm əhli cəhənnəmə getdikdən sonra bu kişi qalacaq. Və Allah subhanahu taala onu cənnətə daxil edəcək, və deyəcək ki, ya Rabbim, cənnətdəkilər cənnətə girib, hərəsi öz yerini tutdu, bəs mənə nə qaldı? Allah subhanahu taala ona deyəcək ki, sənə dünyada olan padşahların mülkü qədər mülk versəm, razısan mı? Və sonra deyir ki, onun mislində, yəni o padşahların mülkü qədər yenə də versəm, və onun mislində yenə versəm, onun mislində yenə versəm, və 5 dəfə deyir Allah subhanahu taala, həmin mülkü 5 dəfə. Və həmin kişi deyir ki, ey Rəbbim, mən razı oldum. Razılaşır. Və Allah subhanahu taala deyir ki, sənə onun mislində 10 dəfəsi də verilir. 10 dəfəsi də. Və Allah subhanahu taala deyir ki, ona sənin nəfsinin istədiyi bütün şeylər sənə veriləcək. Bu, cənnətdə olanların ən aşağı təbəqəsidir. Hansı ki, ən az nemət verilən, amma elə fikirləşəcək ki, ondan üstünü yoxdur. Ondan çox verilən yoxdur. Çünki sinədə kün küdurət olmayacaq. Allah subhanahu taala cənnət qadınları haqqında buyurur, dünyada insanlar evləndiyi kimi, ailə qurduğu kimi, Allah subhanahu taala qiyamət günü cənnətdə möminləri evləndirəcək. Baxırsan, ola bilsin dünyada əziyyət çəkir, evlənə bilmir, amma Allah subhanahu taala bilsin ki, onu qiyamət günü cənnətdə evləndirəcək. Cənnətdə heç bir kəs subay qalmayacaq. İstər kişi olsun, istər qadın. Allah subhanahu taala belə buyurur, وَلَهُمْ ف۪يهَا اَزْوَاجٌ مُتَحَارَةٌ وَهُمْ ف۪يهَا خَالِدُونَ Əl-Baqara suresinin 25. ayəsində belə buyurur, onlar üçün orada təmiz, paç qadınlar vardır və onlar orada əbədi olaraq qalacaqlar. Başqa ayədə isə Allah s.ə.v. belə buyurur, وَزَوَّجِنَاهُمْ بِحُورِ الْعَيْنِ Onları hur el-ayn ilə, cənnət qadınları ilə evləndirəcək. Allah s.ə.v. evləndirəcək onları. Allah s.ə.v. cənnətdəki qadınlar haqqında buyurur, hansı ki dünyadakı qadınlar naqisdir. Allah subhanahu taala möminlərə paç qadınlar verəcək. Və həmin qadınlar elə qadınlar olacaq ki, gözlərini öz ərlərindən çəkməyəcəklər. Başqa bir harama, başqa bir yerə baxmayacaqlar. Allah subhanahu taala Sad surəsinin 52-ci ayəsində belə buyurur, وَعِنَّهُمْ قَاسِرَةُ الطَّرْفِ اَتْرَاب Onların yanında gözlərini ərlərindən çəkməyən həmyaşıdları olacaq. Öz gözlərini heç vaxt ərlərindən çəkməyəcəklər. Allah subhanahu taala Rasulullah sallallahu aleyhi ve sellem Əbu Hüreyrənin rəvayət etdiyi hədisdə belə buyurur, cənnətdə hər kəsə iki hur veriləcək, iki cənnət qadını veriləcək, cənnətdə subay olmayacaq, evli olmayan
olmayacaq. Hədisi Buxarı rəhmətullah alayh. Əgər insan kişisinə qanı olmursa, artığın istəyirsə, Allah spontanlarının bu ümmət üçün artıq əcr vermək üçün başqa yolları var, əməllər var. Onun üçün çox çalışsınlar. Estağfurullah aliyyə və ləkum və lisəyil müslimin min kulli zəmm, estağfuruhu innəhu və l-ğafur rəhim, istiqfar edin. Elhamdülillahi r-raufur rahimul halimul tawwab, qafir el-zəmmi və qabil el-tawbi şədidul iqab, ahmaduhu subhanəh, yetəqabbel el-tawbəti min kulli abdin avvab, və şhədu an la ilahə illallahu rabbul arbab, və şhədu anna Muhammeden abduhu və rasuluhu. İnsanlar cənnətə girdikdən sonra onlara verilən o nemətləri ucuzlaşdıran cənnətdə onlara elə bir şey veriləcək ki, Allahın verdiyi o nemətlər həmin nemətin yanında heç bir şey olacaq. Allah spontanlı elə bir nemət verəcək, onlara elə bir şey qismət eləyəcək ki, cənnətdə bütün o nemətlər həmin nemətin yanında heç olur. Hansı ki, dünyada çalışanlar, əməl eləyənlər yalnız onun üçün bir-biri ilə yarışırlar. Yalnız ona görə Allaha ibadət edirlər. Allah subhanahu taaladan onu istəyirlər. Allah subhanahu taala buyurur ki, "Vucuhun yevme izin nadira." O gün bəzi üzlər parlayacaq qiyamət günü. Səbəbi var, niyə parlayacaq? Niyə nurlanacaq? Allah subhanahu taala belə buyurur, "İlə rabbihə nadira." Onlar öz rəblərinə baxacaqlar. Subhanallah. Bundan böyük nemət olmayacaq. Öz yaratdığın Rəbbinə baxarsan, Allah subhanahu taala kimi cənnət qismət eləsə, qiyamət günü möminlər öz rəblərini görəcəklər, baxacaqlar rəblərinə. Qiyamət surəsi 22-23-cü ayə. Suheyb radiyallahu anh deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem bu ayəni oxudu. Lillezine ehsanul husna ve ziyada. Yaxşı iş görənlər üçün ən yaxşısı cənnət və bundan daha üstünü Allahı görmək vardır. Onun üçün yaxşı əməllər eləyən əməllərində daha çox yaxşılıqlar eləsinlər. Çünki qiyamət günü cənnətdən də böyük nemət olan Allahı görmək vardır. Və bəzi tayfalar var ki, Allah subhanahu taala görməyi inkar edirlər. Deyirlər ki, Allah subhanahu taalanı qiyamət günü görməyəcək. Onlar düz deyirlər. Qiyamət günü onlar Allahı görməyəcək. Allahı yalnız möminlər görəcək. O inkar eləsinlər, bidətçilər olsunlar, Allahı görməyəcəklər. Amma Allahı möminlər görəcək, hansı ki üzləri parlayacaq. Doğru düzgün yolda olanlar görəcək. Əhl-i sünnə və cəmaənin əqidəsində, sələfin əqidəsində olanlar görəcək. Allahın qismətləri şəxslər görəcək. Rasulullah sallallahu aleyhi ve sellem Buxarı və Müslümün rivayətlədiyi hədisdə deyir ki, cənnət əhli cənnətə daxil olduqdan sonra, cəhənnəm əhli oda girdikdən sonra çağırılacaqlar, ey cənnət əhli, sizin Allah yanında bir mövidiniz, təyin olunmuş vaxtınız var, deyiləcək. Və onlar deyəcəklər ki, bu təyin olunmuş vaxt nədir? Bizim mizanımızı, tərəzimizi Allah ağırlaşdırmadı mı? Üzümüzü Allah ağartmadı mı? Sizi cənnətə daxil edib cəhənnəmdən qurtarmadı mı? Deyə soruşacaqlar. Dedi, sonra hicab qaldırılacaq və onlar Allaha baxacaqlar. Subhanallah. Allah spontanını örtən hicab qaldırılacaq və insanlar onu yaradana, onları yaradana baxacaqlar. Ən üstün neymət, ən gözəl neymət o zaman veriləcək. O zaman olacaq. Və Allah subhanahu taala onlara görkəcək, Allah Azza və Cəlliyə baxacaqlar. Cənnət əhlinə, Rasulullah s.ə.v. buyurur ki, cənnət əhlinə öz rəblərinə baxmaqdan daha sevimli bir şey verilməmişdir. Ən gözəl neymət, ən sevdikləri şey yalnız öz rəblərinə baxmaq olacaq. Hədisi Müslim rəhməhullah rivayət edir. Allah subhanahu taala bizləri dünyada əməllərimiz salih olub qiyamət günü ona baxanlardan eləsin. Üzlərimizi parıldadıb zülmətə düşənlərdən eləməsin. Bizi Firdevs cənnətinə yetişdirsin. Allah subhanahu taaladan şirkdən, bidətdən bizi qorumağı arzu edirik. Allahdan istəyirik. Allah subhanahu taala bizi salihlərdən eləsin. Bizi nəbilərlə, siddiqlərlə, şəhidlərlə, salihlərlə eləsin.
cənnətə daxil olan ilk zümrədə eləsin. Üzü ağaran, ay kimi olan, bədirlənmiş ay kimi eləsin. Allah subhanahu taala müsəlmanların xəstələrinə şəfa versin. Kasıbları zənginləşdirsin. Zənginlərə malına bərəkət versin. Allah yolunda sədaqə versinlər. Allah subhanahu taala bizlərə, müsəlmanlara rəhm eləsin. Bizləri öz düşmənlərimizə qalib gəlməyə kömək eləsin. Ölkəmizə, başçılarımıza hidayət versin. İslam üçün, müsəlmanlar üçün yaxşı olanlardan eləsin.